Günhan, Baba, Peyman, Araz və s. şərt adları altında İran İslam Respublikasından qaçaqmalçılıq yolu ilə ölkəmizə küllü miqdarda narkotik vasitələr göndərən, sosial şəbəkələrdə gəncləri şirinlikləndirici vədlərlə narkokuryerliyə cəlb edən mütəşəkkil cinayətkar dəstənin üzvləri saxlanılıblar. Daxili İşlər Nazirliyi, Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən son 20 gündə paytaxt və bölgələrdə keçirilən silsilə əməliyyatlar zamanı qeyd edilən qanunsuz fəaliyyətlə məşğul olan ümumilikdə 36 nəfər saxlanılıb. Qanunsuz dövriyyədən 114 kg müxtəlif xassəli narkotik vasitə, psixotrop maddə, elektron tərəzilər və 3000 ədəd ekstazi və metadon həbi çıxarılıb. İranda yaşayan, şəxsiyyəti istintaqla müəyyən edilməyən, yuxarıda qeyd edilən şərti adlar altında pərdələnən narkobaronların, ölkə daxilindəki bəzi havadarlarının saxlanılmasının əməliyyat görüntülərini təqdim edirik. Qeyd edilən şəxslərlə bərabər narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan əlavə 30 nəfər də saxlanılaraq istintaqa təqdim ediliblər. Onlardan Pənah Quliyev, Ceyhun Abdullayev, Anar Əskərli, Kəmran Nəzərli, Xəyal Xəlilov, Kənan və Kəmran Aslanov qardaşları ölkə ərazisində narkotiklərin əsas tədarükçülərindən olublar. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, saxlanılanlar barəsində həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin daxil olduqları narko şəbəkənin ölkə daxilində və xaricindəki digər üzvlərinin saxlanılması istiqamətində əməliyyat tədbirləri davam etdirilir.